Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bakı ve İrəvan arasında sülh danışıqları devam edecek. Amma nəticənin qısa zamanda olub olmayacağını deməyi də çətinlik çəkirəm. Bunu Telegraf.com-a hərbi ekspert Polkovnik Üzeyir Cəfərov deyib. Onun sözlərinə görə, bəzi nüanslardan dolayı ola bilsin ki, Ermənistan bu məsələni arxa plana keçirsin. Stat. Ermənistan bəyan edib ki, Vaşinqton görüşünə hazırdılar. Bizim üçün də görüşün baş tutması önəmlidir. Belə görüşlər çox olub. Yenə də növbəti görüş olacaq, amma nəticəsini deməyi də çətinlik çəkirəm. Ona görə ki, bir neçə dəfə olub ki, iş lazım olan nöqtəyə çatanda ortaya bəzi qəmbərqullar çıxıb. Bu da daha çox Ermənistan və Azərbaycanın iradəsindən kənar olan məsələdir. Ona görə ki, burada Qərb və Rusiya arasında hələ də mübarizə gedir ki, sənəd hansı platformada imzalanacaq. Sülh müqaviləsinin Vaşinqtonda imzalanmasını Rusiya istəmir. Daha çox Ermənistana təzyiq etmək imkanı olan Rusiya istəmir ki, onun iradəsindən kənar hansısa qərar verilsin. Hər hansı bir sənədin 2023-də imzalanması qeyri-realdır. Olacaqsa da 2024-cü ildə olacaq. Hər şey bu prosesdə kənar qüvvələrin bir qədər məsafədə qalmağından asılı olacaq. Üzeyir Cəfərov bildirib ki, Ermənistan çox hiləgər addımlar atır. Stat. Onlar bilirdilər ki, tərəflər arasında müəyyən danışıqlar gedir. Dərhal bizim əskərimiz üçün qondarma məhkəmə həyata keçirdilər. Məqsədləri aydın idi. Bizdə xeyli sayda əsirləri var idi. Deyin biləsiniz ki, hələ də xeyli sayda erməni əsirləri var. 2020-ci ildən sonrakı dönəmlərdə bir sıra cinayətkarlar tutulublar. Azərbaycan bir daha bütün dünyaya sübut elədi ki, ermənilərin burada olan əsirləri cinayət işləmiş əsgərlərdir. Onlar bizim Hüseyin Axundov və Akşin Bəbirova qarşı hər hansı bir fakt ortaya qoya bilmədilər. Ermənistan daxildəki vəziyyəti bir qədər öz təbliğatı üçün istifadə edəcək. Yəni deyəcəklər ki, iki nəfəri buraxıb əvəzində 32 erməni əskərini geri aldıq. Bu da erməni sayağı düşüncə addımdır. Ermənilər unutmamalıdırlar ki, 2020-dən sonra biz dəfələrlə bundan çox erməni əskərlərini qaytarmışıq. O vaxt burada Rusiya sülhməramlılarının komandanı var idi. General Rüstəm Muradovun vasitəsilə dəfələrlə olub ki, onlarla erməni əsgəri Azərbaycan tərəfdən heç bir şərt irəli sürülmədən Ermənistana qaytarılıb. Ermənistandır da öz oyunlarını oynayır. Görək bu oyunlarının sonu nə ilə nəticələnəcək? Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.